İndi mən istəyərdim ki, daha doğrusu mənə ötən çıxışımdan sonra dil uzadanların hamısının cavabını verim. Sözsüz ki, mən elə ertəsi günə cavab verə bilərdim. Mən qabaqdan qaçan oğullardan deyiləm. Kimsə belə düşünürsə səhv edir. Amma fikirləşdim ki, qoy hamı öz sözünü desin, qutarsın. Sonra mən hamıya cavabını verim. Faktlardan kənara çıxmaq şərtindən cavablarını verim. Düzdür, bunların hamısına cavab verir fikrində deyiləm. Bu məsələni demək istəyərdim. Mən bilməzdim ki, Jirinovskinin Azərbaycanda 1-2% qohum qardaşı yaşayır. Həqiqətən, 1-2% sən demə, Jirinovskinin qohum qardaşı yaşayır ki, bunlar mənə dil uzatmağa başladılar. Mən hamısına cavab vermək deyəndə ki, o Ernulladır, kimdir, hansı dərədən gəlib, təpədən gəlib, mən bilmirəm, onu cavab vermək istəmirəm, onu adam yerinə qoymuram. Ona görə cavab vermirəm ona, bildiyi şeyə soxsun başını. O Cəlal Əliyevin də adlandırdığı adamı ümumiyyətlə sifətini görəndə hamı tüpürür ekrana. Onun da adını çəkmək istəmirəm. Özü də bunu bilir. Hətta mən deyərdim ki, prezidentin biri bundan zəhləsi gedir. Nifrət edirlər bütün prezident administrasiyası buna. Mən yəni eşitdiklərimi, hiss etdiklərimi deyirəm.